Görmüsünüz adamlar cəmaatın qəlbini ələ almaq üçün özünü dağa daşa vurur. Mənə desinlər yaxşı oğlandır, orada buna hörmət eləsinlər, burada bunu sevsinlər. Nələr eləyir ki, kimsə bunu sevsin. Bunlar bir şeyi anlamalıdırlar ki, qəlblər Allahın əlindədir. Həqiqətən vallah belədir. Vallah belədir. Həyat təcrübəsi yavaş-yavaş bizim də saçımız ağarır və həyat təcrübəsi göstərir ki, qəlbə hökm eləmək olmur. Onun sahibi Allahın özüdür. Ona görə Allah bizə belə bir qayda deyir. Deyir ki, mənə sevdir özünü. Mən səni sevsəm, başqalarına da səni sevdirim. Özünü dağa daşa vurma. Qəlblər mənim əlimdədir. Mən səni sevim, məhəbbəti ürəklərə salım. Gedib ona buna xidmət eləyib simovu itirmə. Xidmət eləyə Allah üçün elə. Cəmaatın könlünü ələ almaq üçün öz simovu, öz şəxsiyyətini itirmə.